Hər kəsə yepyenidən salam dostlar. Kanalıma abunə olmağı, like atmağı unutmayın dostlar. Bu gün sizlərlə bir yerdə həm 84.000 kupa olduq, həm də 1100 kupa da deyilik dostlar. Son maçımız dostlar. 2x kupada olduğumuza görə son maçımızdır. Umarım bu oyun 1100 kupa ola bilərik dostlar. Aslan kimi ortaya gedirəm. Aha, bunları aldım. 700 yok. Bu oyunu böyük ehtimal mən alacağım. Yan. Ölməyək, hara, nə indiriksə eləyək. Ölməyək, ölməyim. Yan. Yaxşı oynamalıyam bu oyunu. Tam belə 1100 kupa olmaq dostlar. 8 abunə olduğumuza görə çox sağ olun dostlar. 2 nəfər də abunə olub. Son attığım videoyu da izləməyi unutmayın. Bu videodan sonra o videonu da izləyin dostlar. 7-2. Böyük ehtimal oyunu birinci olaraq qurtaracağım. Oyunda 5 nəfər qalıb. Ortaya gəlmələrini gözləyirəm. Hoppa, bunu aldıq. Bu öldü. Bu da mənim bu sezonki ikinci 1100 kupam olacaq dostlar. Umarım daha yüksəkləri 110-cu, 20-ci 1100 kupalarım da gələr. Yay tətilində hədəfimiz 2K-ya kasmaqdır. Yəni də bacaracağımıza inanıram. Və bunu da aldıq dostlar. Bu oyunu birinci olduq və 1 dəqiqə 30 saniyə sürdü oyun deyəsən. 108 kupa. 84.013 kupa olduq dostlar. Tam fikirləşdiyim kimi birinci olanda belə konkret olurdu. Və 84.013 kupa olduq. Biraz o biri karakterlərlə də istəyirsiniz oynaya bilərik. Bu oyunda deyirəm Chester'la bəlkə bir oynatım. Chester'la bir oynatım görüm. Yox, Chester yox. Elə Doqanı oynayacağım. Dostlar, sonra sizə taktik göstərəcəm. 3 oyun əgər ard-arda qazanma seri ilə getmək istəyirsinizsə əgər, 3 oyun qazanma seriniz olmayan bir karakterlə kupa verməyən ligə girirsiniz və orada 3 oyun oynayırsınız. 3 oyun ard-arda axırıncı və yaxud ilk, yəni 8-liyə girirsiniz, uduzursuz, ölürsünüz və ondan sonra isə botlar atmağa başlayır oyununuza. Sən mənə indi öldün. Mən yenə ortaya girirəm. Qorxmuram ortaya girməkdə. Aha. 3 yüktü, 3 yüktü. Bugün də 3 yük aldıq dostlar. Aha, onu da alırdıq az qala. Heç nə olmaz dostlar. Biraz ətrafa baxaq, bəlkə ətrafda gizlənənlər olar və biz alarıq. Mən özü biraz qorxu gəldi. Krovlar çox hasar verir deyə canım yenilənməsini əngəlləyir. Yəni çox hasar vermir, 200-400 hasar verir zəhərləri. Amma can yenilənməsini əngəllədiyinə görə yəni çox işimə gəlmir dostlar. Bu xəritəni bununla da kasa bilərəm. Üstümə atlayırsa olsan səni öldürərəm. Gəl istəyirsən üstümə. Sən bir dənə yaxınımda olsaydın Krov, səni öldürmüşdüm. Haydi baxayım. Ya bismillah. Biraz gedək belə eləyək. Krov bəlkə yerini dəyişdirər. İlk 4-ə girən kimi ən az 10 kupa alıram. Ay, 11 kupa alacağam. Çünki qazanma serim də var. Bunu öldürdüm. Öldürmədim, hasar verdim. Öldürün, değil mi? Çox sağ ol, çox sağ ol. Çox İlk 4-ə girdik. Vəsə. İlk 4-ə girəndən sonra 11 kupa aldıq. 11 kupa aldıq. Neçə kupa aldıq? 11 kupa. 119 kupa. Belə-belə davam eləyəcəm və bunu 200-1200 kupaya qədər gətirəcəm dostlar. Sağ olun dostlar. Gələn videolarda görüşənədək.